Nazirlər Kabineti torpağın alınmasını zəruri edən dövlət ehtiyacının və həmin torpağı alan orqanın müəyyən edilməsi barədə qərar verib. Dialog TV məlumat verir ki, bu barədə Oxu Aza Nazirlər Kabinetindən məlumat verilib. Qərara əsasən Bakı şəhərinin Yasamal rayonu ərazisində vətəndaşlara məxsus Nabat Aşurbəyova, Süleyman Tağızadə, Abdullah Şaiq və Çingiz Mustafayev küçələri arasındakı ərazidə 1130 ədəd, Nərman Nərmanov prospekti, İsmail bəy Qutqaşınlı, Bəşir Səfəroğlu və Mirzağa Əliyev küçələri arasındakı ərazidə 880 ədəd, ümumilikdə 2010 yaşayış və qeyri-yaşayış obyektlərini Bakı şəhərinin baş planına uyğun olaraq dövlət əhəmiyyətli kommunikasiya xətlərinin çəkilməsi məqsədi ilə dövlət ehtiyacları üçün alan orqan Bakı şəhəri Yasamal rayon icra hakimiyyəti müəyyən edilib. Bakı şəhəri Yasamal rayon icra hakimiyyətinə tapşırılıb ki, göstərilən torpaq sahələrinin dövlət ehtiyacları üçün alınması ilə bağlı hazırlıq tədbirlərini torpaqların dövlət ehtiyacları üçün alınması haqqında qanunun tələblərinə uyğun olaraq həyata keçirsin və bu barədə Nazirlər Kabinetinə təkliflər təqdim etsin. Qeyd edək ki, həmin küçə və prospektlər Yasamal rayonunun Sovetski adlanan ərazisinə daxildir və Sovetskidən köçürmə ilə bağlı ikinci mərhələni əhatə edir.